ADA Universitetində məzun günü keçirildi. Tədbirdə universitetin rektoru Səfir Hafiz Paşayev, Milli Məclisin sədri Sahiba Qafarova, Təhsil Naziri Emin Əmrullayev və digər rəsmi nümayəndələr, müəllim professor heyəti, tələbələr iştirak etdilər. Çıxış edən Milli Məclisin sədri Sahiba Qafarova tələbələri təbrik edərək bildirdi ki, ADA Universiteti yarandığı gündən indiyə kimi Azərbaycanın ən nüfuslu təhsil ocaqlarından biri sayılır. Universitetin rektoru Səfir Hafiz Paşayev də çıxışında tələbələri təbrik edərək onlara gələcək fəaliyyətində uğurlar arzuladı və qeyd etdi ki, Qarabağ sizi gözləyir. Çalışın və ölkəmizin inkişafı üçün xidmət edin. Mərasimdə məzunlar adından Ayten Süleymanova, Elnur Məmmədov çıxış edərək ADA-dakı tələbə həyatının yadda qalanlarını bölüşdülər. Daha sonra məzunlara diplomları təqdim edildi. Mən artıq bugün universiteti bitirdim, diplomamı almışam. Bütün məzun yoldaşlarıma uğurlar arzu edirəm. Və bu əldə olunan biliklərə görə başda cənab rektor Hafiz Paşayev olmaqla bütün müəllim heyətinə təşəkkürümüzü bildiririk. Hamıya uğurlar arzu edirəm. ADA Universitetinə 2017-ci ildə qəbul olmuşam Beynəlxalq Münasibətlər Fakültəsinə və xoşbəxtəm ki, bugün də ailəmlə, dostlarımla və müəllimlərlə birlikdə onların müşayiətində Universiteti bitirirəm, məzun oluram. Bu universitetdə keçirdiyim 5 il yəqin ki, ömrümün ən dəyərli illəri olaraq qalacaq. Həyatda verdiyim ən doğru qərar ADA Universitetini seçməyimdir, əvvəl onu deyim. İkincisi, möhtəşəm bir universitetdə özünüz kampusumuzu görürsünüz. Bundan əlavə sadəcə fiziki imkanları yox, akademik imkanları, insan resursları olaraq da öndə gedən bir universitetdir. Müəllim heyəti, akademik heyət burada çox professionaldır. Dünyanın qabaqcıl universitetlərində, əsasən də Qərb ölkələrində, Amerika və Qərbi Avropa ölkələrinin təhsilliləridir. 5 il təhsil almışam və bu il, bugün neçə illik xəyalım qurduğum gündür. Çox həyəcanlıyam təbii ki və qürur hissi keçirirəm ki, ADA Universitetinin məzun adını qazanacağım üçün və burada olan xatirələr bir ömür mənimlə olacağından əminəm. Mən 2020-ci ildə ADA Universitetinin Dövlət İdarəçiliyi üzrə magistr proqramına daxil olmuşam. Bugün isə proqramdan məzun oluram. Mən eyni zamanda 2020-ci ildən bəri ADA Universitetinin Tələbə Məlumatları Şöbəsində inzibati dəstək üzrə mütəxəssis kimi də çalışmışam. Yəni, digər tələbələrə çox tövsiyə edirəm ADA-da oxumağı, çünki doğrudan da buranın ab-havası tamamilə fərqlidir və garantiya verə bilərəm ki, yəni ki, təhsillərindən çox razı olacaqlar ADA-nı seçsələr. Özündən əlavə digər məzunlara da həyatlarında və karyeralarında bol uğurlar arzu edirəm. Qeyd edək ki, ADA Universitetində 7 bakalavr və 7 magistr ixtisası üzrə 471 nəfər tələbə məzun olur. Həmin məzunlardan 305-i bakalavr proqramlarını, 166-sı isə magistr proqramlarını təmsil edirlər. Məzunlar arasında bu il Azərbaycandan başqa 10 müxtəlif ölkəni təmsil edən 15 nəfər tələbə də məzun olur.